Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində 200 torpaqda 2 otaqlı təcili olaraq bax belə bir həyət evi satılır. Qiyməti 35 min manatdır. İndisə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda deməli dərvazasını görürsünüz. Dərvazadan girdikdən sağ tərəfdə 2 tonluq bakı, yuxarıda hamamın üstündə isə 1 tonluq bakı var. Deməli navesin uzunluğu təxminən 20 metrə yaxındır. Eni isə 5 metrdir. Qiymət 35 min manatdır. Deməli bu həyət evi Nizami Gəncə prospekti ilə Şah İsmail Xətai prospektinin arasında yerləşir. Eyni zamanda deməli Səməd Vurğun küçəsinə yaxındır. Yəni köhnə Şəmkir avtovağzalının yanından gəlmək də mümkündür. Bura bir neçə yolu var. Buranın 15 və 41 nümrəli orta məktəblər yaxındır. Bu zonaya 23 nümrəli marşrut təxminən 100-120 metrindən keçir. Bura deməli kiçik otaqdır. Qiymət 35 min manatdır. Hal-hazırda deməli kiçik otaqda yerləşirəm. Uzunluğu 7 metr, eni isə 4 metrdir. Bura isə böyük otaqdır. Bax gördüyünüz kimi təmiri ortadan yüksəkdir. Bax bura deməli uzunluğu 8, eni isə 6 metrə yaxındır. Gördüyünüz kimi 2 dənə pəncərəsi var. Porçuqada demək olar. Qiymət 35 min manatdır. Dediyim kimi sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqa gedən sənəddir. Bundan başqa, yəni ev ipotekaya da düşür. Bura isə mətbəğidir. Bax mətbəği gördüyünüz kimi həqiqətən böyükdür. Ola bilsin videoda bir balaca kiçik görsənsin. Mətbəxdən hamama keçmək mümkündür. Bura deməli hamamıdır. Minut qadır istilik sistemi hamamdan məhliyə çıxmaq mümkündür. Bax bura deməli hamamdan çıxdıqdan sonra məhləsidir. Qiymət 35 min manatdır. Bax belə sizlərə uğurlar.